Oluyordu çünkü SOCAR çökür. Ölkənin əsas pul təminatçısı olan SOCAR, yəni nöyüt damarları quruyur. Eynən narkotikaya oturmuş anac narkomanın damarları kimi dərinin altında itir. Xaricdəki yanacaq doldurma stansiyalarından gəlirlər ölkəyə gətirilmir. Elə həmin stansiyaların tankerlərində bastırılır ya da rövnəqin gözünə soxub orada izini itirirlər. SOCAR-ın əfsanəvi borcları haqqında danışıb qanınızı qaraltmaq istəmirəm. Bu barədə Qubad İbadoğlu vaxtaşırı danışıb bütün milləti dilxor eləyir zatən. Amma başqa dərdlər də var. Bu dərd isə yeni narkomanların güdazına verilən layihələrlə bağlıdır. Birini mən deyim, siz onu minə vurun. Görün, niyə Rövnəqin uşağına 2 milyon manatlıq saat pulu vermək olar, amma Məmməd Nəsirin uşağına uşaq pulu vermək olmaz ki, qudurar. Demək, SOCAR Türkiyədə qaz satışı üzrə törəmə şirkətlər qurub. Bu törəmə şirkətlərlə SOCAR arasında üzləşdirmə aktı deyilən aktlar bağlanır ki, cuya SOCAR onlara borcludur və oralarda qaz satışından, zəhər satışından, Rövnəqin və İlhamın canına dərd satışından gəlməli olan pullar da gedir həmin o borcların, virtual borcların, olmayan borcların cuya bağlanmasına. Amma əslində bu pullar hara gedir? Bir fakt üzrə sizi bekara sevindirə bilərəm ki, indi bu Əliyevlər və ya Paşayevlər ailəsinə maliyyə məkanı olan, sabit olan İngiltərə kimi ölkələrdə mülk satmırlar. Deyirlər ki, gedin böyüyünüz gəlsin və sənət gətirsin ki, bu pullar qaçaq mal və ya korrupsiya pulları deyil. Buna görə də daraşıblar bir qədər riskli olan Şərqi və Cənubi Avropa ölkələrinə ki, cəhənnəmə qırılan qoşundan gedir. Məsələn, Yunanistanın Mykonos şəhərində Skarpios adlı restoran gecə barı alıblar ki, bu şəbəkənin dəyəri 60 milyon avrodur. Bu yeni qaydanın ideya müəllifi də yenə də Paşa Holdingin rəisi və Azərbaycanın faktiki dövlət katibi kimi tutuşdura biləcəyini səlahiyyətlərin sahibi olan Mir Cəmal Paşayevdir. Əslində isə rəsmən Paşa Holdingin prezidentidir. 60 milyona əlbəttə Yunanistanın tən yarısını bölüb almaq olar, amma bu adla oraya pul daşıyıb, oradan da Qərbi Avropaya yerləşdirmək daha rahatdır. Belə-belə yollarla getdikləri üçün o yolların heç biri Azərbaycanlıların uşaqlarına uşaq pulu verilən məntəqəyə gətirib çıxarmır. Gedən pulların